hörmətli Pakistan Baş Naziri, əziz qardaşım Məhəmməd Şahbaz Şərif, hörmətli qonaqlar, əziz Laçınlar. İlk növbədə bütün Azərbaycan xalqını müstəqillik günü münasibəti ilə ürəkdən təbrik edirəm. Bu bayram günündə bizimlə bərabər olan Türkiyə və Pakistan liderlərinə və onlarla bərabər Azərbaycana gəlmiş qonaqlara xoş gəlmişsiniz deyirəm. Azərbaycan, Türkiyə və Pakistan üç qardaş ölkə əməkdaşlığı ildən ilə, gündən günə gücləndirirlər. Biz yaxşı günlərdə də, ağır günlərdə hər zaman bir-birimizin yanındayıq, həmrəylik, dəstək göstəririk. Bugün ikinci üç tərəfli zirvə görüşündə bir daha bizim strateji əməkdaşlığımız təsdiqləndi.